Cüce ve Tülkü. Tülkü çıxıb kol dalından xırpaladı tez cüceni. Cüce dedi, Tülkü lələ, doyarsan mı yesən məni? Bırak gedim, atamı da, anamı da gətirim mən. Tülkü onu bırakan tək, cüce dedi dam üstündən. Vay, bağışla Tülkü lələ, lab yadımdan çıxdı deyəm, atam, anam yoxdur mənim. İnkubator cüzəsiyəm. Cahangir Məmmədov. Kanala abunə olub, bizimlə qalın. Hələlik.